Deməli, rasional ifadələr üzərində əməllər deyim birinci sual. A variantı birinci sual. Deməli, yazılır ki, 3x minus 2 bölünsün 4x, çıxılsın 2x minus 1 bölünsün 4x, üzərinə gəlinsin 1 bölünsün 4x. Necə ki, məxrəcləri bərabər olan kəsirləri toplayırdı. Burada da eyni qaydadır. Məxrəcləri bərabər olan kəsirlərin toplanması üçün məxrəcləri yazırdım sürətləri olduğu qaydada. Yazırdım 3x çıxılsın 2, çıxılsın, bu çıxılsın. 2x minus 1 yox, plus 1. Niyə məlumə? Çünki qabaqda mənfi var. Və üzərinə gəlinsin 1. Aydın oldu. Sürəti yazdım. O da bərabərdir. 3x'dan 2x'ı çıxaram. Qalar 1 dənə x. 1-in üstünə 1 2 eləyər. Bu 2-nin yanında bu 2 gedər. Qalar 4 dənə x. X'lar gedər. Qalacaq 4-də 1. Aydın oldu. Nərmin. Sonra 2 nömrəli sual. 2 nömrəli də deyilir ki, 1 bölünsün. X bu biraz 8-ci sinif həcmi üçün biraz qəliz sualdır. Ona görə buna diqqətlə qulaq asaq. Yaxşı, indi buna ortaq məxrəc seçməliyəm. Ortaq məxrəc seçməliyəmsə, hərəsindən bir dənə götürürəm. Bir dənə kəsir xətti çəkirəm. Bu x-dan götürdüm. Hərəsindən götürməliyəm mütləq. X plus 1-dən 2 dənədir, birini götürdüm. Və əlavə olaraq da x plus 2-ni götürürəm. Yəni, hamısını götürməliyəm. Sonra baxıram, bu ifadəni bunun məxrəcinə böləndə x vurulsun x plus 1-ə. Bunlar x-i gedər, qalar x plus 2. Elə deyil. Üzərinə gəlinsin, bu ifadəni buna böləndə x plus 1 ilə x plus 2 gedər, bunlar ikisi. Qalar bir dənə x. X-ı da 1-ə vuranda elə x eləyər. Bərabərdir 3-də 2. Aydın oldu bura qədər. İndi bunun sürətinə bax. Sürətində x-in üstünə x, 2x-dir. Üzərinə gəlinsin, bir də bu 2. Buradan da 2-ni mötərizə birbaşa yazmayayım. 2x üstə gəl 2-dir bu. Bunların ikisindən, bax, 2-ni mötərizə xaricinə çıxartsam, qalar x plus 1. Bölünsün, məxrac, x vurulsun, x plus 1 vurulsun, x plus 2. Bərabərdir 3-də 2. Belədir, hə? X plus 1-lər gedir. Bu 2-lər gedir. Yuxarıda qalır 1 bölünsün, x vurulsun, x plus 2. Bərabərdir 1 bölünsün, 3. İndi bunu aldıq, bunu kvadrat tənliyə gətirib həlləmək olar, çarpaz. Amma ən yaxşı cavab onun cavablardan seçməkdir. O da ki, hansı olacaq? 1. X-in bərabərdir 1. Niyə görə 1? Çünki gətirib burada X-in yerində 1 qoyanda fikir verir. 1-in üstünə 2, 3. 3-ü 1-ə vururam. 3, 3-də 1 alınır. Aydın oldu? Yaxşı. Baxaq növbəti 3 nömrəli suala. Deyir ki, A-nın kvadratı minus 6 dənə A. Üzərinə gəlinsin 8. Bölünsün A. Kəsri tam qiymət alar. Kəsrin tam qiymət alması üçün, əvvəlcə mən bunu bilmərəm nə vaxt tam qiymət alar. Ayrı-ayrılıqda hər bir həddi məxrəcə bölək. Hər bir həddi. İndi mən yazıram. A kvadratını A-ya bölsəm, eləyər A. 6 A-nı A-ya bölsəm, eləyər 6. Üzərinə gəl 8-i də bölürəm A-ya. İndi bu, onsuz da tam qiymət alır hər zaman. Bura A-ya tam versəm, bu tam qiymət alar. Bir dənə problem qalır, bu nə vaxt tam qiymət alar? Bu da o zaman tam ədəd olar ki, A 8-in bölənləri olsun, elə deyil. 8-in bölənləri hansı ədədlərdir? Biri 1-dir, biri 2-dir, biri 4-dir, biri də 8-dir. Bunlar natural desəkdir, bunları seçəcəkdir. Naturalda mənfi seçə bilməzsən axı. Amma tam qiymət dediyinə görə plus minus 1, plus minus 2, plus minus 8. Aydın oldu? Daha sonra gələk növbətisinə. 4 nömrəli suallar. 4 nömrəli də baxaq görək. 2A bölünsün, 2A plus 3. Üzərinə gəlinsin, 5 bölünsün, 3 minus 2A. Çıxılsın 4A'nın kvadratı üstə gəl 9 bölünsün 4A kvadratı minus 9. Bu da biraz çətin gələ bilər, diqqətlə qulaq asaq. İndi buna ortaq məxrəc seçməliyəm. Necə seçirəm? Fikir ver. 4A kvadratı minus 9 müxtəsər vurma düsturu ilə açsam, belə yazaram da 2A minus 3, 2A plus 3. Niyə görə? 2A'nı 2A'ya vursam 4A kvadratı eləyər, mənfi 3-ü müsbət 3-ə vursam 9. Bu alınar. Deməli, bu ifadələrə bax buna, buna və buna. Ortaq məxrəc özü burada yerləri dəyişikdir. Hələ bunu da dəyişmək lazımdır. Qoy bunu silim. Hələ burada fikir ver. Mən burada 2A minus 3 almışam. Burada 3 minus 2 A-dır. Bunun yerini dəyişmək lazımdır. Yazıram 2A. 2A bölünsün 2A plus 3. Məndə 2A minus 3 olduğuna görə bunun yerini dəyişirəm. Yerini dəyişəndə qabağa mənfi atıram. 5 bölünsün 2A minus 3. Çıxılsın, 4A kvadratı üstə gəlinsin 9, bölünsün 4A kvadratı minus 9. Aydın oldu? Yerini dəyişdim. Bunda yerinə, bax bunda yerinə. Yazıram, onun açılışım, açılış düsturum. Olacaq açılış düsturu da, vay vay. Açılış düsturu da olacaq 2A minus 3, 2A plus 3. Bərabərdir.
İndi bunlara ortak məxrəc, elə bu ham sözü olacaq. Elə deyil. Çünki bu burada da var, burada da var. Ortak məxrəc olar 2a minus 3 vurulsun 2a plus 3. Bu ifadəni buna bölsəm, 2a minus 3-ü qalar. Plusu gedər, ixtisar. Qalar 2a-nı vuraram 2a minus 3-ə. Minus, bu ifadəni buna bölsəm, plusu qalar. Onda 5-i vuraram 2a plus 3-ə. Minus, bu ifadəni buna bölsəm, 1 qalar. 1-i də vuraram 4a kvadratı. Plus 9 yazmalıyam, amma qabaqdakı mənfiyə görə nə yazıram? Minus 9. Aydındır mı? Çətin gəlir, deyəcəm indi. Bir de zahir edeceğim. 2a'nı 2a'ya vuraram 4a kvadratı. 2a'nı 3'a vuraram 6 dana a. 5'i 2a'ya vuraram 10 dana a. 5'i 3'a vuraram 15. Minus 4a kvadratı. Minus 9. Bərabərdir. Bölünsün məxrəc. Aha. Bərabərdir. 4a kvadratları gedər. Qalar mənfi 6a. Yox. Mənfi 6a'dan 10a'nı çıxanda mənfi 16a. Mənfi 15 çılsın 9. Bu da deyər mənfi 24. Düzdür mü? Bölünsün. 2a minus 3. Ne fantastik sual oldu. 2a plus 3. Buradan da 8'e bölünür hər ikisi. Mənfi 8'i mövtarda xaricini çıxartsan. Qalar. 2a çılsın 3. Qabağdakı mənfiye göre de plus 3. Düzdür. Bölünsün. 2a minus 3. Plus 3. Bu ilə bu gedər. Getdi. Bu mənfini də yox eləmək üçün bu yerini dəyişərəm. Yazarım 3 minus 2a. Burada da müsbət 8. C variantı. Sual görsən, fantastik sualıydı. İndi bunu bir də izah edəyərəm sənə. 5 nömrənin suala baxaq. Mənə 5 asanlıqdır. 3a minus 15b vurulsun, 8 bölünsün. A'nın kvadratı minus 25b'nin kvadratı. O da bərabərdir. 3-ün mötərzi xaricini çıxartsam burada nə qalar? A minus 5b qalar. Qalar. Vurulsun, 8 bölünsün. Bu da düsturdur. A minus 5b, A plus 5b. Elə deyil. A minus 5b'lər ixtisar gedir. Gedir. 3'ü 8'e vuraram. Ediyər 24 bölünsün. A plus 5b. Aydın oldu. 6 nömrəli sual. 6 da çətin deyil, asandır. 2x kvadratı bölünsün. 3y'ın kubu. Burada da 4. Vurulsun 3y bölünsün 4x'in kvadratı üstünde de 2. Bu 4 o demektir ki burada 2'ye dairdi. X'a da 3'e de y'a da. Bu 2 o demektir ki 3'e dairdi. Y'a da 4'e de x'a da. İndi 2 üstü 4 eder 16. X kvadratı üstünde de 4. 2'ni 4'e vursam x üstü 8. Bölünsün 3'ün üstünde 4 81 demektir. Y üstü 3 üstünde de 4. Y üstü 12 demektir. Vurulsun. 3'ün kvadratı 9'dur. Y'ın kvadratı bölünsün. 4'ün kvadratı 16'dır. X üstü 4. Buraya kadar aydındır. Bu 16'lar getdi. Bu 81'i bu 9'a böləndə məxrəcdə qaldı 9. Böyünün yerində. X üstü 8'i X üstü 4'ə böləndə. Əsaslar eyni olanda böləndə üstlər çıxılır. 8'dən 4 çıxıram. X üstü 4 qaldı böyünün yerində. Y üstü 12'ni Y üstü 2'ye böləndə 12'dən 2 çıxıram. Y üstü 10 böyünün yerində durur. Aydın oldu. 7 də sadə sualdım. 7 də C-nin kvadratı minus 9 bölünsün. C kvadratı plus 6 C. Üstə gəl 9. Vurulsun 3 plus C. C minus 3. Bərabərdir. C-nin kvadratı minus 9'u yazıram. C minus 3 vurulsun C plus 3. Müxtəsər vurma düsturu kimi. Bölünsün. Məxrəcdə yenə müxtəsər vurma düsturudur. C plus 3'ün kvadratının açılışı. Birincinin kvadratı 2 misli. Üstə gəl ikincinin kvadratı. Vurulsun 3 plus C. Burada da C minus 3. Bərabərdir. Yuxarıda fikir ver. C plus 3'dən 2 dənə var. Aşağıda da 2 dənə var. Getdi bunlar. Burada da C minus 3'dən C minus 3 getdi. Yerində işinə qalmadı 1. Sonra 8 nömrəli suala baxaq. Deməli, 8 nömrəli sualda deyilir ki, x plus y'miz bərabərdir 4. X y'm da 2'dir. X bölünsün y, üzərinə gəlinsin y bölünsün x hesabla. Bu da maraqlıdır. Oturub burada ədədləri tapmağa ehtiyac yoxdur ki, bu ədədlər hansı ədədlərdir ki, hasili 2'dir, cəmi nə bilim 4'dür. Bəzən tapmaq olmur, bəzən olur. Ona görə yolun bilməyə lazımdır. Bunlara ortak məxrəc y'la x'dir. Surətdə çarpaz yazıram. X, x'a vururam. X kvadratı, y, y'a vururam. Y kvadratı. Daha x üstə gəl y 4'dürsə, x'in kvadratı üstə gəl y'in kvadratı, 4'ün kvadratı 16 deyil. Gətib yerinə qoymaq olmaz kvadratların. 4'ün kvadratını yaza bilməzsən. Bunu müxtəsər vurma düsturu kimi açırsan. X'in kvadratı üzərinə gəlinsin, y'in kvadratını törmə müxtəsər vurma düsturundan açılışı nə idi? X üstə gəl y'in kvadratı minus 2x y idi. Elə deyil.
bax, törəmə müxtəsər modusu. Gətirib bunun yerində, harada bu düsturu gördüm, gətirib yazıram bunu. X üstə gəli y-ın kvadratı, minus 2xy, bölünsün y olsun x. X üstə gəli y-ın 4-dür. Bu 4-dür. 4-ün kvadratı çıxılsın 2 dənə xy. Xy da 2-dir. Bölünsün 2. 16 çıxılsın 4, bölünsün 2. Bu da eləyir 6. Aydın oldu. Bir dənə çalışmaq lazım deyil ki, x-ın kvadratı üstə gəli y-ın kvadratı. X üstə gəli y-ın 4-dürsə, x-ın kvadratı üstə gəli y-ın kvadratı 16 deyil. Gördün ki, eləyəndə misal alındı, onun cavabı 12. 16 alınmadı heç. 9 nömrəli sual. 9 da qəliz görükür, amma qəliz bir sual deyil. 9-a baxaq. Üstə gəlinsin. 3 minus x-ın kubu. Üstə gəl x minus 3-ün kvadratı. Bölünsün. 4 dənə x kvadratı minus 24x üstə gəl 36. Bərabərdir. İndi fikir ver. Burada. X minus 3-ün kubu ilə 3 minus x-ın kubu 0-a gedər. Niyə müəllimə? Üstündə tək dərəcə varsa və bunlar bir-birlərinin əksidirsə, biri x minus 3-dürsə, biri x minus 3 minus x-dürsə, bunlar 0-a gedər. Fikir ver. Buraya yazıram mənfi 2 üstü 97. Buraya yazıram müsbət 2 üstü 97. 0-a gedər də. Eynədədir. Tutsaq ki, biri nə bilir mənfi 198-dirsə, o biri müsbət 198-dir. Düzdür. Amma mənfi 2 üstü 98 ilə müsbət 2 üstü 98 0-a gedə bilməz. Bunlar 2 dənə deməkdir bu. Çünki bu mənfinin cüt dərəcədən qüvvəti müsbət edir. Bu demək ki, 2 dənə 2 üstündə 98. Aydın oldu. Ona görə bunlar getdi 0-a. İndi bunu olduğu kimi açıram. Bunu da müxtəsər rumla düsturundan açıram. Açım. Birincinin kvadratı minus. Birincini ikinciyə vursam. 3x'a 3x. 2 misli 6x. Üstə gəl x'ın kvadratı. Üzərinə gəl birincinin kvadratı. Minus. X'ı 3'a vursam. 3x. 2 misli 6x. Üzərinə gəlinsin ikincinin kvadratı. Bölünsün. Məxrəcdən də 4'ün mötərzi xaricindən çıxardıram. Eləyir x kvadratı. Minus 6x. Üstə gəl 9. O da bərabərdir. X kvadratının üzərinə x kvadratı 2 dənə x kvadratı. Mənfi 6x, mənfi 6x, mənfi 12 dənə x, 9-un üstündə 9-da 18, bölünsün 4, x kvadratı minus 6x, üstə gəl 9. Surətdən 2-ni mötərzi xaricinə çıxatsam, eləyər x kvadratı minus 6x, üzərinə gəl 9, bölünsün 4, x kvadratı minus 6x, üstə gəl 9. Fikir ver, eyni mötərzi getdi. Bu 4 ilə bu 2 ixtisar gedər, məxrəcdə qalar 2-də 1 və yaxud 0.5. Sonra 10 nömrəli sual. Ortaq məxrəcindən danışır. Onda birinci suala fikir ver. 5 bölünsün 1 minus 2a. Üstə gəlinsin 3 bölünsün 1 plus 2a. Çıxılsın 1 bölünsün 1 minus 4a kvadratı. Buna ortaq məxrəc elə 1 minus 4a kvadratı olar. Niyə? Bunun müxtəsər rumat düsturu kimi açılışı necə olar? 1 minus 2a, 1 plus 2a deyil. Elə bu da burada var da. Bunun ortaq məxrəci olacaq 1 minus 4a kvadratı. İkinci də 6 bölünsün a minus 2, üstə gəlinsin 4 bölünsün a plus 2, çıxılsın 2 bölünsün a kvadratı minus 4. A kvadratı minus 4-ün açılışı necədir? A minus 2, a plus 2 deyil. Elə bu ikisi də burada var da, elə bundan ortaq məxrəc, onda bu böyüyün götürəcəyəm. Üçüncü də biraz fərqlidir. 7 bölünsün a minus 2, üstə gəl 5 bölünsün 2 plus a. Minus 1 bölünsün a. Buna ortaq məxrəc nə götürəcəksən? Bu 2 plus a-dır. Bunu a plus 2 kimi yaza bilərəm. Onda buna ortaq məxrəc olacaq a minus 2, a plus 2. Hədəsindən bir dənə götürürəm. Bir də bu a-nı götürürəm. Belə verilməyibsə, belə də yaza bilər. Belə verilməyib deyəsən. Hə, verilməyib. A-nı a-ya vururam. A kvadratı mənfi 2-ni müsbət 2-yə vururam. 4, bir də a. Bunu da vurub açıb. A kvadratını a-ya vursam. A kubu minus 4a. Ortaq məxrəc. Aydın oldu.